Bolqarıstan Ukraynaya silah yardimi etmekden imtina edib. Bu barada Ukrayna prezidenti Vladimir Zelenski bildirib. Zelenski Bolqarıstan prezidenti Roman Radev ilə danışdığını və Ukraynaya müdafiəsine yardımla bağlı fikirlərini ifadə etdiyini vurğulayıb. Onun sözlərinə görə Bolqarıstan rəhbərinin məsələyə baxışı fərqlidir. O qeyd edib ki, Radev kiyevə silah verməklə Bolqarıstan ordusunda silahların azalmasına şərait yaratdığını düşünür.